Şuralar, indi mən sizə filologiya üzrə fəlsəfə doktoru Vüsalə Əsədovanın toponimika ilə bağlı fikirlərini çatdıracağam. Salam əziz uşaqlar, bugün mən sizə toponimlər haqqında məlumat vermək istəyirəm. Ata-babalarımız məskən saldıqları ərazilərə və onlara yaxın yerləşən coğrafi məkanlara, coğrafi obyektlərə müxtəlif adlar vermişlər. Beləcə toponimlər yaranmışdır. Coğrafi adlar müxtəlif tarixi dövrlərdə və müxtəlif dillərdə meydana gəlmişdir. Azərbaycanda coğrafi adların bəziləri hələ eramızdan əvvəl mövcud olduğundan, hələ eramızdan əvvəlcə antik mənbələrdə həmin toponimlərə rast gəlinir. Hətta həmin yürüşlər zamanı dəqiq xəritələr tərtib olunurdu ki, orada həmin yerlərə xas olan adlar dəqiqliklə göstərilirdi. Uşaqlar, bir məsələni sizin diqqətinizə çatdırmaq istərdim ki, xalqların qədim dövrlərdə etnos olaraq haralarda məskunlaşdığını dəqiqləşdirmək üçün məhz toponimlərdən istifadə edirik, yəni toponimlərə müraciət edirik. Məsələn, biz Dədə Qorqud dastanlarında oxuyan zaman orada Göyçə Gölü adlanan ada rast gəlir, yəni bu toponimə rast gəlirik. Sonra biz Qazan xanın oğlunu, oğlu Uruz bəyin dustaq olduğu boyu oxuyan zaman Göyçə Gölü toponiminə rast gəlirik. Bu bir daha təsdiq edir ki, Şərqi Zəngəzur bölgəsi tarixi Azərbaycan torpaqlarıdır və Oğuz türkləri həmin ərazilərdə lap qədim dövrlərdə etibarən yaşamışlar. İndi sən şahidlər, mən sizə bəzi toponimlər barədə məlumat vermək istəyirəm.